1. Avokado. Avokadonun tərkibində beta-testosteron var. Bu maddə orqanizmin arıqlamasına səbəb olur. Beta-testosteron qanda xolesterolun miqdarını aşağı salır və qanda kortizolun miqdarını artmasına səbəb olur. Bu isə orqanizmdə iltihabi proseslərin baş verməsinin qarşısını alır. 2. Qoz. Qozun da tərkibi beta-testosteronla zəngindir. Bu maddə çəki ilə problemlərin həll olmasına yardım edir. Qozun tərkibində həmçinin olan melatonin hormonu yuxunun da normallaşmasına səbəb olur. 3. Zirinc. Zirinc antioksidantlarla zəngin bir qida maddəsidir. Zirincin tərkibi selen və dəmirlə zəngindir. Zirinc iltihab əleyhinə və antibakterial təsirə malikdir. Bu meyvə qara ciyəri sağlamlaşdırır, immun sistemini möhkəmləndirir və qalxan bəzər vəzinin fəaliyyətini yaxşılaşdırır. 4. Darçın. Darçın maddələr mübadiləsini yaxşılaşdırır və orqanizmin arıqlamasına yardım edir. Darçının tərkibində olanlarla görə orqanizmə çox faydalıdır. Darçının tərkibində olan aldehidlər orqanizmin təbii hormonlarının balanslaşmasına səbəb olur. 5. Yaşıl çay. Araşdırmalar yaşıl çayın maddələr mübadiləsini yaxşılaşdırdığını və arıqlamağa səbəb olduğunu sübut etmişdir. Yaşıl çay orqanizmə enerji verir, stres əmələ gətirən hormonları blokada edir və qarın bölgəsindəki piylərin əriməsinə səbəb olur.